Elcan xəstəxanaya yerləşdirilir. Aparıcı aktyor Elcan Rəsulov xəstəxanaya yerləşdirilib. Bu baleda axşam az məlumat verib. Axşam azın məlumatına görə qəfildən halı pisləşən sənətçi əməliyyat olunub. Bu akda onun dostları məlumat yayıb. Bildirilib ki, hazırda xəstəxanada olan Elcanın vəziyyəti yaxşıdır. Qeyd edək ki, aktyor bir neçə müddət əvvəl ayağında ağrılar olduğunu, yeməkdə çətinlik çəkdiyini açıqlamışdı. Biz də kanalımız adından aparıcı aktyor Elcan Rəsulova halaldan şəfa diləyirik. Tez sağalmasını arzu edirik.